Notre Dame kilisəsinin şpilinin təməlini yenidən dikmək üçün 20-dən çox sənətkar, yüzlərlə saat və minlərlə ağaç tələb olunur. Bu dülgərlər təməlin inşasını bitirməyə tələsirlər. Onun ikincisinin aprelin 15-nə dək, yəni Notre Dame dağdan böyük yangından tam 4 il sonra başa çatacağı gözlənilir. Şpilin özünün ilin sonuna hazır olmağa planlaşdırılır. This part which you can see here. Burada gördüyünüz bu hissədə çox struktur və ağırlıq var. Bu binanın şpilinin əsasıdır. Van Berkel buradakı digər ustalar kimi daha öncə də tarix abidələri üzərində işləyib. Amma bu layihə fərqlidir. Bu fürsət üçün həqiqətən minnətdaram, çünki bu sadəcə heyrətamiz və həqiqətən müstəsnadır. Və bu, həyatda bir dəfə edilən bir iş növüdür. Orta əsrlərə aid katolik kilisədə yanğın bütün dünyanı şoka salmışdı. Müxtəlif inanclardan olan bir çox insan üçün bu bir faciə idi. Onun vəfası da son dərəcə simvolikdir. 2024-cü ildə Fransada iki böyük tədbir olacaq. Yayda Olimpiya oyunları var və biz də kafedralı yanğından 5 il sonra açacağımızı demişdik, yəni 2024-də. Mən həqiqətən də düşünürəm ki, Fransanın reputasiyası risk altındadır. I deeply think that the reputation of France is at stake. Fransa və hətta Almaniya boyu səhvlər bu vədi yerinə yetirməkdən məsuldur. Onların hər biri müəyyən bir sənətkarlıq sahəsində ixtisaslaşır. Hələlik ziyarətçilər kilsəyə kənardan, artifaklarını isə xüsusi sərgilərdə görə bilərlər. Notre-Dame şpilini bərpa etmək məsələsi çox müzakirələrə səbəb olmuşdu. Fransız memar Eugène Viollet-le-Duc'un 19-cu əsrə aid zərif işin replikasını mı hazırlamalı, yoxsa tamamilə yeni bir şey mi hazırlamalı idi? Rəsmlər nəhayət birincisini seçdilər. We would break down. Biz onu olduğu kimi bərpa etməsək, abidənin memarlıq birliyini və kafedralın orijinallığını pozmuş olarıq. Çünki orijinallıq təkcə material deyil, həm də mənəvidir və burada hər ikisinin bir hissəsini görə bilərik. And here we can see a part of both. Notre Dame-ın açılışının qlobal bir təntənəyə çevriləcəyi gözlənilir. Amma bu işçilər üçün bu acı şirin bir an olacaq. İllərin zəhməti və qeyri-adi bir macəra başa çatacaq.